Yaponiyada 76 nəfər qida əlavəsinin yan təsirləri səbəbindən xəstəxanaya yerləşdirilib, onlardan bir nəfər dünyasını dəyişib. İlk ölüm qırmızı düyü mayasından istifadə edilərək istehsal edilən və xolesterin azaltdığı iddia edilən qida əlavələri nəticəsində baş verib. İstehsalçı tərəfindən edilən açıqlamada 2021-ci ildən bəri Benny Koji Cholesta Help adlı əlavədən istifadə edən bir nəfərin böyrək çatışmazlığından öldüyü bildirilib. Həmin şəxsin ölüm səbəbinin qida əlavələrindən istifadə ilə bağlı olub-olmadığını müəyyən etmək üçün ətraflı araşdırmalara başlanıldığı bildirilib. Şirkət istehsalçıları tərkibində qırmızı düyü mayası olan qida əlavələrindən istifadəni dayandırmağa çağırıb və yan təsirlərindən şübhə doğuran bütün məhsullarını bazardan geri götürmək qərarına gəldiyini açıqlayıb.